Salam dostlar. Bugün yenə də maraqlı bir təbiət hadisəsi ilə sizin qarşınızdayım. Biz bu təbiət hadisəsini görmək üçün çox da uzağa yox, elə qonşumuzdakı İran İslam Respublikasına gedirik. Gəlin əvvəlcə bir videoya baxaq. Gördüyünüz da dostlar, bu qeyri-adi təbiət hadisəsi İranda yerləşir. Fars və Aban körfəzləri arasında yerləşən Hörmüz adasında. Hörmüz adasını İranın Marsı adlandırırlar, qırmızı rənginə görə. Çünki bu adanın dağları, sonra qayaları, sahil qumları, hətta necə deyə bilərim, sahil suları belə toxunanda qırmızı rəng olur. Yəni onların hamısı qırmızı rəngdir. Qədim insanlar bu adaya heç vaxt getməzmişlər. Nəyin ki orada yaşamağa, heç ora adımlarını belə atmazmışlar. Elə bilirlərmiş ki, burada hər yer qandır. O dövrdə Portugallar burada düşərgə salmağa gəliblər. Amma Şah Abbas onları buradan qovur. Buranı sırf özünkiləşdirmək üçün o, bura gələn əcnəbləri buradan qovurmuş. Bütün bu ətrafında dolaşan əfsanələrə rəğmən, Hörmüzün qan-qırmızı rəngi geoloji bir faktordur. Burada olan mineralların içərisində bir mineral var. Onun adı oxradır. Oxra burada çox miqdarda olduğu üçün Hörmüzün qan-qırmızı rəngi var və bu qan-qırmızı rəngi də göz qamaşdırır. Hörmüzdə yaşayış yoxdur, dostlar. Amma bura hər il dünyanın fərqli yerlərindən turistlər gəlirlər. Bu gözəlliyi öz gözləri ilə görmək üçün. Elə bilməyin ki, Hörmüz sadəcə turistik bir yerdir, ha? Geologlar hələ də burada araşdırmalar aparırlar. Dünyada qeyri-adi yerlər çoxdur, bilirsiniz. Hətta elə yerlər var ki, sən oranı gedib öz gözünlə yaxından görmək istəyirsən. Hörmüz də belə yerlərdən biridir. Burada dağlar belə qırmızı və onun çalarları ilə sanki bir örpəyə bürünürlər. Təbii ki, bu gözəllik insanın gözünə oxşamaya bilməz, dostlar. Dostlar, əminəm ki, videonu bəyəndiniz. Əgər mənimlə dünyadakı başqa qeyri-adi təbiət hadisələrində öyrənmək, mənimlə virtual da olsa onları fəth etmək istəyirsinizsə, təkrar mənimlə qalın. Sağ olun, hələlik.